Yanvarın 11-i günorta saatlarında Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribat nəticəsində şəhid olan hərbi qulluqçumuz Ayaz Nəzərovla vida mərasimi Tovuzun Bozalqanlı kəndində oldu. O bu kənddə doğulub, boya başa çatıb. Uşaqlıqdan hərb sahəsinə maraq göstərib. Həqiqi hərbi xidməti başa vurandan sonra da ordu sıralarında qalıb, müddətdən artıq hərbi qulluqçu kimi xidmətini davam etdirib. Mən oğlumla fəxr edirəm, Ayaz Nəzərovla. Vətən sağ olsun. Allah yeri cənnət olsun. Hər kəs Ayazı vətəni sevən, torpağa bağlı oğul kimi tanıyırdı. Qohumları, döyüş yoldaşları onun həm yaxşı insan, həm də nümunəvi hərbçi olduğunu deyirlər. Ayaz çox vətəni sevən şu oğlan idi. Tovuz döyüşlərində çox olmuşdu. 40 günlük döyüşlərdə hamısında olubdu. Nə vaxt biz zəng eləyəndə belə fəxrlə, qürurla danışırdı. Vətənpərvərlik onun içindən gələn bir hissi idi. Öz sevgisindən getmişdi hərbiyə. Və onun bayraq sevdası hər kəsə məlumdur ki, evlərinin qarşısında 44 günlük Vətən müharibəsi dövründə daima o bayraq onların evlərinin qarşısında dalğalandı. Elə nəsib oldu ki, bugün Araz özü bayraqla qayıdır. Yaxın vaxtlarda ailə quracaqdı 24 yaşlı Ayaz. Toyuna hazırlıq görülürdü. Amma mənfur düşmənin atdığı güllə buna imkan vermədi. Şəhid Ayaz Nəzərov yüzlərlə insanın iştirak etdiyi izdihamlı yürüşlə son mənzilə yola salındı və kənd qəbirstanlığında dəfn edildi. Bütün şəhidlər kimi Ayaz Nəzərov da qəlbimizdə yaşayacaq. Al Məmməd Nəbiyev, Orxan Qasımlı, Lalə Məmmədova, ASTV Xəbər.